Hansı bir devlet memuru köməkli gözler? Çünkü devlet memurları hamısı korrupsiya ilə məşğuldur. Hara gedirik, bankın işçiləri, bankın rəhbərliyi pul verib bu işi bağlayır öz xeyirlərini. Çünkü benim evimi yarım milyona satıb, 70 bin hər arada çıxardım, yarım milyona satırlar ki, özlərim mənfəət güdürlər, xeyir güdürlər. Bəs mənim ailələrim çöldə qalsın. Hanı Xocalıya ədalət kampaniyası, hanı Xocalı məcburi köçünə olunan yardım, köməklik. Sabiq polis polkovniki Bəxtiyar Aslanov həyat yoldaşı ilə birgə baş prokurorluq qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə qohumu Elçin Mirzəyev adlı şəxs onun evini girov qoyaraq 120 min dolar məbləğində bankdan kredit götürüb. Vətəndaş iddia edir ki, bundan əlavə onun evi hərraca çıxarılarkən şəxsinə məlumat verilməyib və satılıb. Bəxtiyar Aslanov dələduzluq əməlində təqsirli bilinən şəxsin prokuror Müqəddəs Sultanov tərəfindən dəlillərin kifayət qədər olmaması səbəbiylə sərbəst buraxıldığını, halbuki sözü gedən şəxsin dələduzluq əməlini boynuna almış olduğunu deyir. Təfərrüatlar video reportajda. Biz Xocalı məcburi köçkünük, şəhid ailəsiyik, bir ailədən 3 şəhidimiz var. Özüm Qarabağ müharibəsi iştirakçısıyam. Ayağımın birini də Qarabağ müharibəsində itirmişəm. Azərbaycan bayrağı ordeni ilə təltif olunmuş, yəni dövlət mükafatı ilə təltif olunmuş bir polis polkovnik leytinatı, yəni təqaüddə hal-hazırda, təqaüddə. Belə ki, bizə vaxtında, yəni müəyyən ehtiyaclar üçün 30 min dollar pul lazım olur. Biz o pulu götürmək üçün bizim bir yaxın qohumumuz vardı, əmim qızının yoldaşı. Elə oldu ki, onun dələduzluq toruna keçəsi olduq. Bizi Allahda etibarımızdan sui-istifadə edərək, güya bizə 30 min dollar pul çıxardı bankdan verəcək. Əvəzində gediblər orada bankın işçiləri ilə əlaqəyə giriblər. Küllü miqdarda mənim evimə pul çıxardıblar, 120 min dollar pul. Öz aralarında bölüşdürüblər. Pulun müəyyən hissəsini bankın işçiləri götürüb, yəni 15 min dollar bankın işçiləri götürüb. 56 min dollar Elxan Əhmədov deyilən, yəni hansı ki o işi gördürüb, o adam götürübdü. Yerdə qalanı 64 min dollarını da özü götürüb, qaçıb gedib Tehran şəhərində, İran İslam Respublikasının Tehran şəhərində yaşayır. Hal-hazırda da oradadır, yəni bu adamı bura gətirmək mümkün deyil. Lakin ikinci şəxs Elxan Əhmədov buradadır, 56 min dollar pul mənimsəyib. Mən o adamın haqqında cinayət işi başlattım. Bizi zərər çəkmiş kimi tanıdılar. Göndərdilər, deməli, Nəsimi prokurorluğundan iş burada bitəndən sonra, yəni aidiyyəti üzrə işin tamamlanması Sumqayıt şəhərində olduğuna görə işin istintaqın davam etdirilməsi üçün Sumqayıt şəhərinə göndərildi. Sumqayıt şəhərində işə baxıldı. Obyektiv yanaşdılar, mən bunu sizin nəzərinizə çatdırım. Yəni polis idarəsində işə obyektiv yanaşıldı və həmin şəxs barəsində 178-ci yəni dələduzluğuna cinayət işi başlandı və ona ittiham elan olundu. Çünki o adam çöldə ola-ola heç sürə o pulu ödəmək, özü də öz dili ilə deyir ki, bəli, mən burada 56 min dollar pul götürmüşəm, özümün rabitə bankda olan evimi girovdan çıxartmışam. Yerdə qalanını da müəyyən işlərimə, müəyyən xərclərimə sərf eləmişəm. İzahatında da bu cür verifdir, lakin bugünləri buna ittiham olmağına baxmayaraq, prokurorluqda onun həbsini təmin etməyiblər. Müqəddəs Sultanov bu həbsi təmin etməyib. Bilmirik nədən, niyə, səbəblərini bax belə bilmirik. Bugünləri bu ölkədə bu qədər haqsızlıq, bu qədər dəhşət, yəni cinayətkar bugünləri mən vətən qarşısında xidmətlərim ola-ola, mənim kimi insanı qoyub hansısa bir cinayətkarı müdafiə eləmək, valla bu heç bir çərçivəyə sığmayan bir şeydir. Ona görə də biz gəlmişik bugünləri Respublika Prokurorluğunun qarşısında aksiya keçirdirəm. Xahiş edirəm bütün bunların hamısını ictimailəşdirsinlər və bugünləri bu xalqa çatdırsınlar ki, bugünləri dövlət uğrunda, vətən uğrunda qan tökən, vuruşan, döyüşən bir oğlanın, şəhid verən bir insanın, bugünləri bir Azərbaycan vətəndaşının keçmiş polis polkovnikini bu günləri Azərbaycanda nə vəziyyətə gətirib qoyublar. Hazırda mən öz ailə üzvlərimlə bir yerdə, 13 nəfər ailə üzvümlə bir yerdə kirələrdə yaşayıram. Çox pis acınacaqlı vəziyyətdə yaşayırıq. Hər ay 500 manat kirayə pul verirəm. Demək olar ki, yeməyimiz yox, içməyimiz yox. Dilənçi vəziyyətində yaşayırıq. Yəni, yoxlaya da bilərsiniz, gəlib evdə də çəkiliş tapara bilərsiniz. Bunların hamısını görərsiniz. Bundan əlavə, deməli mənim evimə hərraş keçirdiblər.
Mənim evimi hərraş keçirdiblər. Deməli, mənim evimi lom qiymətinə lomluyublar. Bankın işçiləri. Demək, hardasa 500 bin dollarlıq evi eləyiblər. 70-60 bin dollar. Özləri öz aralarında hərraz eləyib, satıblar bir-birindən alver eləyiblər. Mən bu barədə deməli, məhkəməyə müraciət eləmişəm ki, bizim iştirakımız olmadan bu hərrazı hansı qaydada keçirdiblər. Damadın evi göbələ hesab görür ki, buna bu evi tikdirən 30 ildə mən bu evə zülüm çəkmişəm. Qan tökə, döyüşə, vuruşa. Evin sahibi burada iştirak eləmiyə. Ev sahibi iştirak eləmiyə. Götürüb hərraz keçirdi, mənim evimi lom qiymətinə öz aralarında alqı-sat gəlib, bankın içisini əməkdaşına satıblar. Bu nə haqsızlıqdır bu ölkədə? Bu nə öz başınalıqdır? Mən başa düşə bilmirəm, bu hakimdimi, yoxsa bu cinayətkarlara qarşı, cinayətkarların mənafiyinə işləyəndimi? Mən çatmır. Bunları hardan tapırlar? Bunları necə seçirlər, gətirirlər, qoyurlar bu vəzifə başına? Burada açıq aydın göstərilir ki, biz bu hərraşda iştirak eləməmişik. Solmaz Edilova adında bir hakimdir, Nərimanov məhkəməsinin hakimidir. Buna açıq-aşkar mənim vəkilim də var. Vəkil də buna deyir ki, ay xanım, bu adamlar orada iştirak eləməyibdir. Bunların iştirakı təmin olunmuyub. Bu hərraş necə keçirilə bilər? Gör, bu adam görün nə deyir? Çox gülməli bir söz deyir. Deyir ki, bunların iştirakı üçün deyir, biz deyir, sorğu vermişik Xocalıya. Xocalı bu hübnəri çox gülməli bir şey danışır. Siz sorğunu Erməniyə vermişsiniz, mən başa düşmürəm. Xocalı hübnəri işğal altında olan bir yerdir. Siz bunu bilirsiniz. Siz bilirsiniz ki, bu hübnəri söhbət mənim evimdən gedir. Mənim evimi bu günləri siz hərraca çıxartmışsınız. Mən o evdə ələlik yaşayırdım mən, siz bu hərraca eləyənə qədər. Mənim ünvanımı bilmirdiniz ki, məgər boş-boş bəhanələri gətirib burada sizi bizi alladırsınız. Yalan söhbətlər, yalançılıq, gözümüzün qabağında rüşvət alırlar, bankın xeyrinə qətnamə çıxarırlar. Hələ mən görmədim bugünkü günə qədər ki, bu məhkəmələr vətəndaşların xeyrinə bir dənə məhkəmə qətnamə qəbul edəsin. Bəli, Müqəddəs Sultanov da bizim, demək, cinayətkarı ittiham elan olunub, aparıblar ki, bunu təmin elə, götürüb bu deyir ki, burada tutarlı dəlillər yoxdur. Mən başa düşmürəm, tutarlı dəlil bunlar nəyə deyirlər? 56 bin dollar bu adam özü-özlüyü ilə deyir ki, bəli, mən götürdüm, apardım deyir öz evimi, rabitə bankdan deyir, girovdan çıxartdım. Yəni, sənin nə maddi marağın vardı burada? Sən kim icazə vermişdir, sən vətəndaşın evindən bu qədər pul çıxardıb, elçinlə, bankın işçiləri ilə əvvəlcədən əlbir olub, siz bu işləri görmüşsünüz. Bəli, Elçin də orada deyir ki, mənim qoxumumun evi var. Elçin Mirzəyev o bizim qoxumumuz deyilən adam. O, deməli, əsas işi təşkil edəndə odur. O deyibdir ki, mənim qoxumumun evi var. Onları razılaşdırmışam, 30 min demişəm, sizə pul çıxardıb verəcəm. Oradan gedib küllü miqdarda pul götürəcəyik və öz işlərimizi götürürük. Sentyabr ayının 9-undan bizi qəflətən gəlib evdən Sumqayıt icra məmuru bizi çölə çıxarıbdır. Sumqayıt polis idarəsinin köməkliyi ilə. Prokuraturadan şikayətliyəm ki, bəli, məhkəmə qərar verib bunu, məhkəmənin qərarı düzgün yerinə yetirilməyibdir. İki nəfər məsul şəxs, Bəxtiyar Aslanov və Cəmilə Bilalova orada çıxarmaq əvəzinə mənim bütün ailə üzvlərim, oğlanlarımın, nəvələrimin, 7 nəvəmin, 2 gəlimin hüquqi pozularaq qeyri-qanuni evdən çıxarılıbdır. Nəyə görə qanuna baxılmır? 10 aydır mən çöldə yaşayıram, kirələrdə yaşayıram. Hansı bir ədalətli qanun çıxartlar bizə qarşı, hansı bir dövlət məmuru köməkli gözlər? Çünki dövlət məmurları hamısı korrusiya ilə məşğuldur. Hara gedirik? Bankın işçiləri, bankın rəhbərliyi pul verib bu işi bağlayır öz xeyirlərini. Çünki mənim evimi yarım milyona satıb, 70 min hərraza çıxardıb, yarım milyona satırlar ki, özləri mənfəət güdürlər, xeyir güdürlər. Bəs mənim ailə üzvlərim çöldə qalsın, hanı Xocalıya ədalət kampaniyası, hanı Xocalı məcburi köçünə olunan yardım, köməklik. Kamran müəllimin qəbuluna düşmək istəyirəm, dövlət prezident, ölkəmizin prezidentə müraciət edirəm, bu haqsızlığa son qoysun. Sumqayıtda hansı bir cinayətin üstü açılıbdır, hansı bir cinayət açıldı? Aparlıqdır. Pul alıb bu işi bağlayırlar. Müstəntiq aparım onu Müqəddəs Sultanovun yanına. Niyə baxılmır işə? Niyə cinayətkarı buraxır? Hansı bir gədir bir dövlət məmuru, bir ədliyyə nazirinə şikayət vermişəm, Ali Məhkəməyə şikayət vermişəm, Prezident aparatına şikayət vermişəm, Heydər Pontuna, Mehriban xanıma şikayət vermişəm, hər bir yerə şikayət yazmışam. Heç kim maraqlanmır bizdən. Heç kim bizi çağırıb demir ki, bu nə işdir? Bu qədər haqqı, hüququ tapdanamazlar, hüquq pozulmaz. Bəs dövlət başçısı bizə göstəriş verilib ki, qanunda göstərilir ki, məcburi köçkünlər çölə tökülməsin. Məcburi köçkünlük də, xanım, düzdür, biz Xocalıdan məcburi köçkünlük.
Bizi məcburi köçkün kimi onların ixtiyarı var idi, götürüb yox. Qeyri yaşayış yerimiz olmaya çölə çıxardıq köhnə. Yoxdu. Əlbəttə ama, yoxdu. Amma tökürlər, qanına baxan yoxdu. Bunlar göstərişinin əksinə gəlirlər. Çox maraqlı şeydir. Hər şey bugünlər Azərbaycanda rüşvətlə, korrupsiyayla, pulla həll edirlər. Mən indi bura gəlmişəm ki, Müqəddəs Sultanovun elədiyi qanunsuzluğu qarşı alınsın. Bir dəqiqə, açıq aşkar bankın ikisi deyir ki, mən deyir, Sumqayıtın polis idarəsinin rəis müavini Anar müəllimə 3000 manat pul vermişəm və Sumqayıtın profesional şöbəsinin müdürü Fuad müəllimə də eyni ilə. Xahiş edirəm, o pulu mənə qaytarın, biz çıxaq gedək. Siz xocaldan olduğunuzu biz bilmirik.